Bugün Qaradağlı faciəsindən 29 il ötür. 1992-ci ildə törədilən qətliam kənd sakinlərinə verilən işgəncə 200 ilə yaxın müddətdə ermənilərin azərbaycanlılara qarşı həyata keçirdiyi etnik təmizlənmə və soyqırım siyasətinin davamı idi. İşğal zamanı 33 nəfər güllələnib, onu qadın, ikisi məktəbli olmaqla 118 nəfər əsir götürülüb, onlardan da 68-i öldürülüb, 50-si böyük çətinliklərlə əsirlikdən azad olunub. Sonradan azad olunanların 5-i qadın olmaqla 18-i aldıqları sağalmaz yaralardan vəfat edib. Ermənistanın dövlət səviyyəsində həyata keçirdiyi soyqırımı cinayəti nəticəsində Qaradağlı kəndində 2 ailənin hər birindən 4 nəfər qətlə getirilib, 43 ailə başçısını itirib, 146 uşaq yetim qalıb. 320 yerlik orta məktəb binası, 200 ev, 25 çarpaylı xəstəxana, bir mədəniyyət evi, tarixi, dini, mədəni abidələr, qəbristanlıq dağıdılıb. Qeyd edək ki, Qaradağlı qurbanlarının xatirəsini əbədiləşdirmək üçün Yeni Qaradağlı, Yeni Xocavənd qəsəbələrində və Nərgistəpə ərazisində abidə kompleksləri ucaldılıb.